Bugünkü siyasi böhran bizim maraqlarımıza mən deyərdim ki, uyğundur. Çünki hal-hazırda hökm sürən xaos e, onları bir daha düşünməyə vadar etməlidir. Gələcəkdə nə edəcəklərini götür-göy etməyə vadar etməlidir. Ən başlıcası bir daha dönüb Azərbaycan tərəfə baxmamağa vadar etməlidir. Digər tərəfdən e, <coughs> gələcəkdə bu vəziyyətin Azərbaycana fayda və Artıq e, məsələlər o istiqamətdə gedir ki, bax Rasul Məhəmməd də dediyi kimi biz Ermənistanla hər hansı bir ciddi məsələni müzakirə etməyimizə ehtiyac yoxdur. Daxili siyasi böhran kimin seçkidə qalib gəlməyindən asılı olmayaraq davam edəcək.